Qəfəs reabilitasiya trenajoru müasir reabilitasiyada istifadə olunan ən vacib müalicə üsullarından biridir. Belə ki, uşaq serebral fecində əgər bizim məqsədimiz uşağı yeritməkdirsə, mütləq uşağı vertikal vəziyyətə gətirməliyik. Yəni, uşaq ayaq üstə durmağı öyrənməlidir. Və bəzən bu uşaqlara çox çətin olur. Uzun müddət oturaq, uzaqlıq, uzanıqlı vəziyyətdə olan uşağı birdən-birə qaldırmaq çox çətin olur. Bu yüzdən qəfəs trenajorunda xüsusi rezinlər vasitəsilə uşaq bədəninə bərkidilir bu rezinlər və uşağı biz düzgün, düz vəziyyətdə yeritməyi öyrədirik. Və bunun nəticəsində uşaq artıq ayaq üstə qalmaqdan qorxmur. Bu çox vacib şərtlərdən biridir. Çünki bir çox hallarda uşağı ayaq üstə qaldıranda uşaq narahat olur, həyəcanlanır, qorxur. Və bu qəfəs trenajorunda fəzada uşağın bədəninə müxtəlif vəziyyətlər verməklə daha rahat hərəkətini təmin eləmiş oluruq.